bir çox sahibkarın məhsulları belə deyək, gömrükdə olan vaxtı, yolda olan vaxtı bu qərar qüvvəyə minən kimi sahibkar nə ilə üzləşir? Sahibkarların istədiyi güzəşt dövrünün tətbiq edilməsidir. Burada ən əsas məsələlərdə analiz qiymətlərinin yüksək olması məsələsi var. Biz sahibkar olaraq belə bir təklif vermək istəyirik ki, ümumiyyətlə hər hansı bir məhsul qeydiyyata verildikdə bütün parametrlər yoxlansın. Qida Təhlükəsizliyi Agentliyi olaraq siz həmin istehsalçını həqiqətənmi qanunsuzluqda ittiham eləyirsiniz? Doğrudanmı onlar səhv istehsalçıdır? Bu əslində Azərbaycandan birbaşa Türkiyədə olan şirkətə böyük məsuliyyət daşıyan ittihamdır. Üzüm məhsullar olduğuna görə insan orqanizminə daha yaxın məhsullardır. Kimikat deyil, orada aralıq məhsullar sıfıra bərabərdir. Əks agitasiya eləmək, hərdən oturub fikirləşsən ki, dərmanlarla mı yükləmək istəyirik? Salam, hər vaxtınız xeyirli olsun. RTV Gündəm efirdədir. Qida Təhlükəsizliyi Agentliyi ilə bir neçə sahibkar arasında problem yaşanıb, dünən də sahibkarlar arasında görüş olub. Amma söhbət bioloji aktiv qida məhsullarının idxalı ilə məşğul olan sahibkarlardan gedir. Problem nədədir və indiyənə qədər bu məhsulu Azərbaycana gətirən sahibkarlar niyə indi bu problemlə qarşılaşırlar? Biz Qida Təhlükəsizliyi Agentliyinə müraciət elədik, nümayəndə istədik, amma rəsmi açıqlamamız var deyib yetindilər bundan. Yəni rəsmi açıqlama veriblər, Azərtajda var. Mən bu açıqlamanı da diqqətinizə çatdıracağam. Amma qeyd edeyim ki, studiyamızın qonağı Anar Lətifovdur. Anar müəllim makromet, əczaçılıq və tibb sahəsində fəaliyyət göstərən konsaltinq şirkətinin rəhbəridir. Eyni zamanda ali tibbi təhsilli mütəxəssisdir. Xoş gəlmisiniz Anar müəllim. Çox sağ olun. Təşəkkür edirəm. Dəvət etdiyinizə görə. Çox sağ olun. Anar müəllim, məsələ nədədir? Yəni bunun kökündə nə dayanır? Çünki dünən də görüş olub sizdə Qida Təhlükəsizliyi Agentliyində və necə oldu ki, illərlə belə deyək də mən bilirəm ki, 10 ildən çox da artıq Azərbaycana bu maddələr gətirilir də, satışda da var və məsələ indilərdə bu problem meydana çıxıb. Ümumiyyətlə onu qeyd etmək istəyirəm ki, yəni bu qida əlavələri indi əvvəllər buna bioloji fəallığa malik qida əlavəsi, ondan əvvəl Rus dövründən gəlin BAD məsəl üçün deyə bilərlər ki, yəni bu formatda adları olubdur. Yəni gözümüz açandan bu bioloji fəallığa malik qida əlavələri yəni bazarda olub və düşünürəm ki, bu gün digər bazarlara analiz edirsə bütün bazarlarda bu məhsullar var. Yəni sadəcə Azərbaycan dövləti inkişaf etdikcə Avropaya da olan bir standartları Azərbaycan bazarına gətirmək məsələsi durur ki, bu da səlahiyyət Qida Təhlükəsizliyi Nazirliyinə verilib, agentliyinə verilib və bu agentlik bu prosedurları başladıqca hər dəfə hansı prosesləri sıxdıqca bu problemlərlə bizim qarşılaşırsınız. Yəni qanunvericilik təkmilləşdikcə deyək. Bəli, qanunvericilik təkmilləşdikcə bu keçid dövrüdür. Düşünürəm ki, bugünkü gün Qida Təhlükəsizliyi Agentliyinin göstərdiyi isə çox yaxşı bir tədbirdir. Yəni, mən əslində alqışlayıram. Çünki əvvəllər məhsulları biz bir dəfəli rəy ilə gətirirdiksə, artıq bu məhsulların qeydiyyatı proseduru başlayır ki, mən düşünürəm ki, sahibkarlar hər birisi bunun müsbət tərəflərində görürlər və mən bunun gələcəyini görürəm ki, kifayət qədər yaxşı nəticəsi olacaq. Nəticəsi olacaq. Sadəcə burada bir məqam var ki, bir müəyyən bir keçid dövrü olmalıdır. Yəni bugünkü sahibkarların da istədiyi daha çox bu keçid dövrünün düzgün formalaşmasıdır. Yəni onu qeyd edim ki, demək Azərbaycan Respublikasının Nazirlər Kabinetinin 2024 13 mart tarixli 155 nömrəli qərarına görə artıq əvvəllər bioloji fəallığa malik qida əlavəsi indi bioloji aktiv qida maddəsi kimi qeydiyyat prosedurunun qərarın vermişdir. Qeydiyyat prosedurundan başlansın. Və dünən biz görüşdən sonra demək Qida Təhlükəsizliyi Agentliyində belə bir informasiya da paylaşdılar onların səhifəsində. Demək agentlik Nazirlər Kabinetinin müvafiq qərarına əsasən cari il iyulun 1-dən bioloji aktiv qida məhsullarının qeydiyyatı üçün müraciətlərin qəbuluna başlayıb. Məndə var o məlumat, agentlik tərəfindən qeydiyyata alındıqdan sonra bəli, həmin məhsulların ölkə ərazisinə idxalına icazə verilir. Söhbət gedir iyulun 1-dən artıq start verir. Bəli, iyulun 1-dən və söhbət də ondan gedir ki, yəni mən bunu niyə xüsusi vurğu verirəm? Hər şey bu xüsusi belə deyək də həmin 1-dən olan prosedurdan başlayır. Söhbət ondan gedir ki, bu qərar qüvvəyə mindikdən sonra bir müəyyən hazırlıq işlə getməlidir. Həm qida təhlükəsizliyinə, həm sahibkarlar. Bildiyim qədəri Qida Təhlükəsizliyi Agentliyi indiyə qədər sahibkarların bir neçə dəfə görüş təşkil edib və hər dəfə də bu prosedurlar hansı formatda olacaq, necə olacaq, onlardan feedbacklərin alınmasında çalışıb və sonunda işin daha yumşaq keçməsini istəyib. Mən düşünürəm ki, yəni olubdur. Sadəcə burada bir anlaşılmazlıq görmüşük. Yəni axırıncı dəfə biz görüşdə bizə də vurğu verdilər ki, biz dəfələrlə bunu demişik ki, biz keçid olacaq ayın 1-dən başlayacaq. Siz niyə başlamamısınız? Məsələ nədən ibarətdir?
Məsələ ondan ibarətdir ki, demək, qərara görə bir məhsulun qeydiyyatı, ən kritik məsələ bunun üzərindən gedir, bir məhsulun qeydiyyatı qərarda bir aydan 3 aya qədər, yəni maksimum dövrdə 3 aya ərzində qeydiyyat proseduru başa çatmalıdır. Və aydın olur ki, bugünkü gün heç bir şirkət oturub öz məhsulları, indiyə qədər satdıqları məhsul, zaten bu məhsullar indiyə qədər gəlirdi və həmin məhsulları Qida Təhlükəsizliyi Agentliyi hər girən partiyanı təhlükəsizlik meyarlarını yoxlayaraq yalnız o sertifikatı verdikdən sonra məhsulu bazara yəni sahibkə çıxarmış olurdu. Yəni belə baxanda yəni həmin məhsul indiyə qədər gəlibdi. Və bəli, Qida Təhlükəsizliyi Agentliyi də artıq uzun müddətdir fəaliyyət göstərir. Bəli, 5 ilə yaxın fəaliyyət göstərir. Onu da qeyd edim ki, yəni müsbət tərəfləri bir çox, yəni 5 il ərzində bu cür qurumun yaradılması və bir çox nailiyyətləri əslində həsət aparılmasıdır. Çünki xüsusi elektron sistemi yaradılmışdır ki, yəni burada biz məhsulu verdikdən o sənədləşmə hissəsini tam açıq şəkildə hər bir şeyi görə bilirik ki, bu yəni böyük bir nailiyyətdir. Yəni bunu da qeyd eləmək lazımdır. Bu sahibkarların işini daha da rahatlaşdırır. Amma məhsullar həmişə bazara gəlibdi. Sadəcə hər dəfə hansısa bir dövlət orqanı tərəfindən yoxlanılıb keçibdi və əvvəl gigiyena epidemiologiya karantin müfəttişliyi var idi. Bəli. Oranın vasitəsindən sonra analitik ekspertiz mərkəzi Səhiyyə Nazirliyinin nəzdində olan onların üzərindən artıq sonucda, yəni dünya standartlarına uyğun olaraq da Qida Təhlükəsizliyi Agentliyi sayəsində yoxlanılıb bazara satışına icazə verilir. Proses nədir? Yəni nə dəyişdi? Əsas məsələ bundan ibarətdir ki, əvvəllər məhsullar bir rəy ilə analitik ekspertiz mərkəzinin rəyi ilə alınandan sonra ithalına icazə verilirdi və sonra son məhsulun təhlükəsizlik göstəricilərini yoxlayıb bazara satışa buraxılırdı ki, indi həmin məhsulları bazarda artıq qeydiyyatını və artıq sistemləşdirmək məsələsi qoyulub. Qərara gəlib ki, bu da çox düzgün qərardır. Düşünürəm ki, bəzi sahibkarlar hələ də anlaya bilmirlər, amma bu hər birimizin xeyrinə olan bir şeylərdir. Sadəcə düşündüyümüz və istədiyimiz, yəni mən özüm məhsul nə ithal edirəm, nə ixrac edirəm və bizim sahəmiz yalnız konsultasiya vermək, yardımcı olmaq, çünki bu tip şirkətlər Azərbaycanda azdır və yox səviyyəsindədir və bu baxımdan həmişə sahibkarlarla belə deyək, dövlət qurumları arasında bir keçid funksiyası daşıyaraq çalışırıq ki, vasitəçi rol oynayırıq. Bəli, vasitəçi rol oynayırıq. Burada söylədiyim kimi iyulun 1-dən məhsullar artıq qeydiyyatsız Azərbaycan ithalı qadağan məsələsi ki, yəni gedin qeydiyyat edin. Ondan sonra məhsulunuzu 5 il müddətinə. 5 il müddətinə qeydiyyat edin və bu qeydiyyatdan sonra siz məhsullarınızı Azərbaycan da belə deyək, laboratoriya müraciət edib onun təhlükəsizliyini yoxlaya bilərsiniz. Aha. Nə aşkar olunur? Yəni təsəvvür edin ki, iyunun sonunda kimsə sifariş verib, məhsullar, yəni bir özünüz bilirsiniz ki, bu sifariş məsələsi uzun məsələdir. Əvvəlcədən sahibkə pul ödəyir, istehsal prosesindən qoyulur, proses özü 3 gün, 5 gün, sonra sertifikat analizinin alınması, yəni bu proses 15 gün, 20 gün, 1 ay çəkə bilər hər hansı bir istehsal prosesi və bundan qabaqki də müəyyən məsələlər var ki, bugünkü gün bir çox sahibkarın məhsulları gömrükdə olan vaxtı, yolda olan vaxtı bu qərar qüvvəyə minən kimi sahibkar nə ilə üzləşir? Azərbaycan bazarına girən məhsul gömrükdə rəsmiləşdirməsi çətinlik yarandığına görə, çünki qeydiyyat vəsiqəsi yoxdur və Qida Təhlükəsizliyi Agentliyi onun üçün xüsusi icazə vermir ki, sən bunu rəsmiləşdirə bilərsən, məhsul saxlanıcıda qalır. Və bu saxlanıcıda qalmaq əlavə xərcdir. Əlavə xərcdir. Və onu da söyləyək ki, hava istidir. Məhsulun xarab olması qida məsələsi. Bəli, qida məhsullarıdır. Yəni bu normal standart temperatur 25 dərəcə Selsi götürülübsə, yəni bu anbarda, gömrük anbarlarında hansı dərəcə saxlanılır? Yəni xüsusi əgər hal yoxdursa, onlarda bəli, onların hal dinikləri var. Amma ortalama həmişə 25 dərəcə Selsi, çünki bu samolyotdan gəlir və bir gün, iki gün ərzində... Amma əlavə vəsait ödəməlidir, xoğun üçün də pul ödəmək lazımdır. Ən əsas məsələ əlavə vəsait və bu 2-3 ay vaxt tələb edir. Niyə? Çünki bizim qeydiyyat prosedurumuzun müddəti maksimal 3 aydır. Demək, dünən biz görüşdə bu sualı verdik ki, biz sizdən vaxt istəyirik. Bəli. Biz sizdən vaxt istəyirik. Biz qeydiyyat prosedurunun başlamasını sevinirik. Hər birimiz alqışlayırıq, sevinirik. Amma vaxt istəyirik ki, qeydiyyat prosedurunu başlayaq və bu başladığımız müddətdən sonra, belə deyək, yanvara qədər, yanvarın əvvəlinə qədər bunu da məntiqi izahını verdik. Yəni təsəvvür edin, biz bugünkü gün məhsul gəlibsə, 3 ay qeydiyyat proseduru gedirsə, mən ona vaxtım olmalıdır. Və bu 3 ay qeydiyyat prosedurundan qabaq bir dənə də prosedur var ki, biz Səhiyyə Nazirliyinin nəzdində olan analitik ekspertiz mərkəzindən məhsulun dərman vasitəsi olub-olmaması haqqında rəy alırıq.
bu sənədlər toplusunda, qeydiyyat sənədlər toplusunda bu sənəd də var. Yəni göstərməlidir ki, bu dərman deyil. Dərman deyil, qida əlavəsidir. Qida əlavəsidir. Yəni onlar deyirlər dərman deyil və o dərman o sənəd toplusuna əlavədir. Ona yəni bu bir ona bir ay vaxt gedir və plus 3 ay. Və bu prosedurların üçündə məhsulun gəlməsi, nümunənin gəlməsi, sənədlərin hazırlanması, verilməsi, məktubun təzədən hazırlanıb sonra istehsal olunması üçün yəni minimum 4-5 ay vaxt tələb olunur və bizim də istədiyimiz məntiqidir. Düzdür, bizə nə hə dedilər, nə yox dedilər. Dedilər, siz müraciət edin məktubla. Biz müzakirə edək, uyğun olarsa biz sizə dəstək duraraq. Bəs axı məhsul gəlib. Hə, yəni indi bax, saxlayıcıda qalan məsələ məhsul, o necə olacaq? Əslində, nə dedilər bu barədə? Biz bunu söylədik və açığı deyim ki, dünən görüşdən sonra bir müsbət cavab almasaq da belə, dedilər, təcili formatda bizə müraciət edin, təcili biz analiz eləyək. Yəni dünən mənə görüşdən sonra bir 4-5-də də belə deyək də bir nümayəndə zəng elədi ki, sizdən çox-çox xahiş edirəm bu gün axşam da olsa, səhər tezdən də olsa bizə məktubu yönləndirin ki, biz artıq indidən başlayaq. Çünki ayın 15-i bir də sahibkarlarla görüşmək istəyirik və o bunun hansı formatda? Çünki sizin işiniz də yanır. Yəni onların da tələsini hiss elədik. Yəni bu da müsbət haldır. Təşəkkür də bildiririk ki, təşəkkür edirik ki, siz buna diqqət ayırırsınız. Və bizim istədiyimiz də dediyim kimi sahibkarların istədiyi güzəşt dövrünün tətbiq edilməsidir. Bu bütün dünyada hər bir yerdə, yəni tətbiq olunub. Hər hansı bir qanunvericilik, çünki biz özümüz də qeydiyyat qaydalarından tanış olmalıyıq. Hansı ki, qeydiyyat qaydalarında bəzi nüanslar var ki, suallar doğurur ki, yəni bu sənədin burada olması qeydiyyat müddətində və qeydiyyatı tələb olan vaxtda bu sənədin istənilməsi qeyri-mümkündür. Məsəl üçün orada sənədlərdən biri haqqı sənədlərdən biri haqqında söyləmək istəyirəm ki, məsəl üçün qeydiyyat qaydalarında belə bir şey sənəd istəyirlər ki, məhsulun mənşə sertifikatını zəhmət olmasa, yəni qeydiyyata məhsulu verdikdə məhsulun üstündə mənşə sertifikatını verməliyik. Məlum nə olur? Biz mənşə sertifikatı bəlkə də bir çox sahibkarlar və iş adamları, yəni bunu bilirlər ki, məhsul tam şəkildə istehsal olunduqdan sonra öz istehsal edildiyi ölkədən, gömrükdən çıxanda gömrük tərəfindən verilmiş bir sənəd. Bu yəni, nümunəyə verilmir. Nümunəyə verilmir. Çünki bu mənşə sertifikatını verdikdə orada vergidən azad olunma, həmin məhsulun həqiqətən mənşəsi sübut eləmək üçün istehsalçının özünün gömrüyə təqdim etdiyi sənədlər var. Adi bir söz deyim ki, məsəl üçün, ST1 mənşə sertifikatı var ki, bu köhnə SNQ ölkələrinə aiddir. Həmin mənşə sertifikatını verdikdə bizim sahibkarlar 15% əlavə gömrük rüsumlarından azaddır. Yəni, o özü də bir prosedurdur və ona azaddır, çünki o sənədin də elə belədən verilmir və o son istehsal olmuş məhsula verilir. Bu da o deməkdir ki, sahibkar qeydiyyat etməmişdən qabaq məhsulu idxal eləməlidir, gömrükdə qalmalıdır və mənşə sertifikatını vermək üçün həmin proseduru eləməlidir və nənə rastlaşır 3 aylıq, 4 aylıq saxlanıcıda və yaxud da ki, hansısa bir ambarda qalmasına və həmin məhsulun söylədiyimiz kimi həm qiymətinin qalxmasına gətirir çıxardır, həm onun keyfiyyətində hansı ambarda saxlanmasına asılı olaraq, həmçinin də həmin məhsulun istifadə müddəti bitir. Yəni istifadə müddəti 3 ay 4 ay gedir və o sahibkar sabahsı onun bazara satışını təşkil edəndə artıq məhsulda 3-4 ay yararlıq və bugünkü gün ən böyük belə deyək də sahibkarlar da bunu dərman depolarına, dərman əczaxana depolarına, apteklərə verdikdə son 6 ay qaldıqda məhsulları qaytarılır. Təsəvvür edin 6 ay buradan, 3 ay 4 ay oradan, 1 il məhsulun istifadə müddəti keçmiş olur. Ona görə də hamı daha təzə məhsul gətirmək istəyir. Təbii. Ona görə hamı həmin məhsulu tez bir zamanda qeydiyyat edib hər bir şey gətirmək istəyir. Mən də başa düşürəm ki, qeydiyyat proseduru balaca bir prosedur deyil, o həqiqətən vaxt lazımdır və bunun 1-3 ay arasında olmasına heç kim etiraz eləmir. Amma bizim istədiyimiz nədir? Çox rahat, biz qeydiyyata başlayırıq, biz artıq bu prosedurlara öyrəşirik. Start veririk, yanvarın birinə qədər bizə vaxt versin, yolda gələn sifarişlərimiz, onları bir nizamlasınlar, sahibkarlar. Yəni, mən bilirəm ki, zaten ölkə rəhbərliyinin də, Qida Təhlükəsizliyi Agentliyinin də məqsədi sahibkarlara ziyan vurmaq deyil. Sadəcə Nazirlər Kabineti tərəfindən verilmiş qərarını düzgün formada tədbiqi, keyfiyyəti tədbiqidir. Buna əminik. Sadəcə belə deyək də düşünürəm diskussiyaların az olmasından irəli gələr, bəzi şeylər nəzərdən qaçılıb. Yəni mən düşünürəm də və belə düşünmək də istəyirəm. Çünki başqaca ola bilməz. Biz inkişafa gedən ölkəyik və biz inteqrasiya eləmək üçün də hər şey nəzərə alınır. Çünki bizim dövlətə vergiləri sahibkarlar ödəyirlər. Dövlətə yəni kifayət qədər hər bir sahibkarın nəzdində 5-dən 100-ə qədər işçilər var ki, bunlar işləyirlər. Hər bir insanın, həmin o insanlar da evə bir 5 nəfərə çörək aparırlar. Ona görə düşünürəm ki, sahibkarları incitmək heç kimin marağında deyil. Bu birinci məsələ.
Sahibkarları narahat edən ikinci əsas məsələlərdən biri, yəni biz bugün səhər tezdən qida təhlükəsizliyinə təcili olaraq biz öz istəklərimizi göndərmişik, yazılı formatda göndərmişik. Açığı dillər ki, ilkin olaraq bir də görüş istəsəz görüşə bilərik, danışa bilərik. Bu da çox yaxşı bir haldır. Biz demək burada ən əsas məsələlərdə analiz qiymətlərinin yüksək olması məsələsi var ki, sahibkarlar bundan belə şikayətlənirlər. Bu nədir? Analiz qiymətləri indiyə qədər Qida Təhlükəsizliyi Agentliyində analizlər biz hər məhsul gətirdən onun təhlükəsizlik meyarlarını yoxladıqda hardasa 300-400 manatdan yuxarı olmayaraq bir analiz qiymətləri çıxırdı ki, bir məhsula, bir adda məhsula. Bəli, bir adda məhsula, yəni o məhsuldan 3000, 5000, 10000 nə qədər gəlsə bir adda məhsula həmin məbləğ çıxırdı ki, bu məbləğ belə deyək, anlaşılandı və uyğundu. İndi hal-hazırda son bir həftə 10 gün ərzində sahibkarlar var ki, yəni 2000-ə qədər, 2500-ə qədər hər məhsula görə o qədər analiz pulu çıxır. Nəzərə alsaq ki, bir məhsuldan 3000 dənə gələ bilərsə və bu məhsulun qiyməti 50 sent, 80 sent olduğu halda eyni belə deyək də istehsalata verdiyi məbləğ qədər sahibkar analizə pul vermiş olur ki, bu da məhsulun maya dəyərini 2 dəfə qaldırmış olur, 2 dəfəyə yaxın qaldırmış olur. Bu özü də bir narahatçılıq yaradır ki, bizim sabah məhsullarımızın qiyməti qalxacaq, falan eləyəcək. Qanunvericiliyi açıb oxuyanda, biz dünən bu sualı verdi, açığı istədiyimiz cavabı almadıq. Qanunvericiliyi açıb oxuyanda, demək, belə bir qərarda, belə bir bölmə var idi ki, məhsulun Qida Təhlükəsizliyi Agentliyi minimum təhlükəsizliyi və minimum keyfiyyətini yoxlayır. Mən açığı sual verdim ki, yəni siz bugünkü gün orada bir dənə haşiyə çıxım. Tutaq ki, bir misal göstərim. Bir məhsulun 20 dənə ingredient var, vitamin preparatıdır. Və orada hər bir vitaminin tək-tək analiz etmək üçün hərəsinə görə, bilməm, 190 manat mı bir qiymət qoyubdur və o 20 dənə məhsula vurduqda kifayət qədər böyük bir məbləğ gəlir çıxır ki, sual verdim ki, okey, bir məhsulda tam ki 5 dənə bəsit olsun deyənə, 5 dənə ingredient var, bu ingredientləri siz yoxlanda hansını yoxluyur, deyir, hamısını yoxluyur. Dedim, bu minimum, belə deyək də, keyfiyyətini yoxlamaq üçün olan bir şeydirsə, minimaldırsa, yaxşı, bunun normalı nədir və ya maksimal nədir, keyfiyyət göstəriciləri nədir? Yəni, hansı formatdadır? Mənə açığı, yəni, cavabı tam anlamadım və... Cavab nə oldu? Cavab yenə də eyni şeydən söhbət elədi. Dedim, axı, burada 5 dənə məhsul var. Yəni, 5 dənə məhsul siz yoxluyursunuz, 5-nin də minimum keyfiyyət göstəricisini yoxluyursunuz. Bu, normal olan minimum varsa, demək, bu normal var da, maksimalı yaddan çıxartdıq. Bu, normal olan nə olur? Yəni, o cavab gəlmədi. Gördüm, yerdə olan hər hansı bir sorğu-suala daha tez cavab verməyə... Son normativlər müəyyən edilməyir indiyənə qədər? Biz də artıq müraciətimizdə, indiki bugünkü müraciətimizdə artıq rəsmi olaraq müraciət edirik ki, xahiş edirik, bizə o normativi müəyyən edin və o normativə uyğun da sahibkar bilsin ki, artıq məhsulu seçəndə, məhsulu təqdim edəndə hansı qiymətlərlə rastlaşacaq. Qida Agentliyində ümumiyyətlə risk dəyərləndirilməsi aparılır və biz sahibkar olaraq belə bir təklif vermək istəyirik ki, ümumiyyətlə hər hansı bir məhsulu qeydiyyata verdikdə bütün parametrlər yoxlansın. Biz də sevinirik. Bütün sahibkarlar həqiqətən, yəni elə bir şey ola bilməz ki, azərbaycanlıyıq və hər birimiz öz övladımız üçün bu məhsulları ala da bilərik, istifadə edə bilərik. Yəni bu dərmanlar belədir ki, kimyəvidir, insan orqanizmə mənfi təsirləri çoxdur. Bunlar təbiidir. İnsan orqanizmi bu məhsulları qəbul etdikdə, yəni mən özüm bu gün mənim qonağım olsaz, yəni mən həmişə yanında hansısa bir vitamin, dövrə uyğun olan vitaminlər və yaxud da ki, nə bilim, omega və yaxud da hansısa vitaminlərdən istifadə edirəm ki, period olaraq əsəb stres keçirdim, hansısa bir sakitləşdirici, bir bitkisəl hansısa bir şeylə istifadə edirəm ki, kimikata keçməyim də, qaraciyərə mənfi təsir göstərir, qan sisteminə mənfi təsir göstərir. Yəni bütün dünya Avropadan biz götürsək, yəni statistikaya görə 60-70% istifadə edirlər ki, bu food supplementlər deyirlər, ruslar badlar deyirlər. Və bu normal həyat tərzidir. Yəni mən yemək qida rasionumda əlavə olaraq bu məhsulları istifadə edirəm ki, ən azından profilaktik olaraq, düzdür, bunu Qida Təhlükəsizliyi Agentliyi yaxşı bu profilaktika sözünü düzgün qəbul eləmə və düzgün mən belə düşünürəm. Profilaktika, ümumiyyətlə vitamin C-ni mən bugün içirəmsə, profilaktik məqsədini içirəm. Mən bunu qidanı zənginləşdirmək üçün, hə, zənginləşdirirəm. Amma profilaktika üçün içirəm ki, xəstələnməyim, immunitetim yuxarı olsun. Bu normal sözdür. Bugünkü gün dərman vasitələrində
Yəni onu da mənə bir dəfə qaytardılar ki, dərman vasitələri haqqında qanunda yazılıb ki, dərman vasitəsi müalicə və profilaktik məqsədə istifadə olunursa, profilaktika sözü orada istifadə olunursa, heç yerdə başqa yerdə istifadə olunmaz. Mən də onlara bir maraqlı sual verdim ki, okey, bir dəfə mən deyir maskadan gəlmişəm, bu maska tibb vasitəsidir. Bunun nə o vaxt Covid dövrü idi. Maskadan gəlmişəm. Bu nə üçün istifadə edirəm bu maskanı? Qaytardılar ki, Covid-ə yoluxmamaq üçün profilaktik məqsədə istifadə edirəm ki, profilaktikadır. Yəni mən yoruxmuyum. Hansı bir bariyer şeyləsi. Amma tibb vasitəsi. Onda belə çıxır ki, dərman deyil ki, yox. Yəni bu profilaktik sözü, yəni valla filoloqlarla oturaq danışaq, hüquqşünaslarla da profilaktik sözü məncə qida əlavəsinə yapışan sözdür və profilaktik tədbirlər var. Və profilaktik tədbirlər belə deyək, adı biz sözüm təbib həmin dövrdə bir çox şirkətlərdən vitamin C, şpuçu, tablet qanı gətirəndə profilaktik məqsədlə onlara bir paket formasında verirdi ki, yəni vitamin özü qida əlavələrini verirdi ki, profilaktik məqsədlə yəni immun sistemi yuxarı olsun ki, yoluxmasınlar. Yəni söylədiyim məsələlərdən yüksək qiymət olması məsələsini vurğu verdim və bu təklifimiz də nədir? Yəni sahibkarlar hər birisi istəyir ki, öz məhsulu keyfiyyətli olsun. Hər birisinin marağındadır həmin keyfiyyət. Yəni bunu heç şübhə eləməsinlər. Bəli, ola bilsin insan faktorudur. Bir nəfər, iki nəfər maraqlı ola bilər ki, nəyisə tamam başqa ayrı yollara əl atsınlar. Valla mən də tərəfdarıyam ki, bunları bir yerdə ifşa eləyək, onları bazardan çıxardaq, lazım tədbirlər görülsün. Amma sahibkar bugünkü analiz metodunda, yəni mən sahibkarlar adından çıxış eləyərək belə deyirəm ki, analiz metodlarında qeydiyyat mərhələsində həmin məhsulun bütün analizləsinə 2000 çıxsın, problem yoxdur. 1500 çıxsın, amma bir dəfə qeydiyyat proseduruna çıxsın. Çünki məhsul hər dəfə bazara gəldikdə zaten bunun təhlükəsizlik meyarlarını yoxlanılacaq. Minimum təhlükəsizlik meyarları yoxlanılacaq. Artıq orada risk faktoru görə biləcəyi dozaları, artıq orada belə deyək də şübhəli olan bir şeyləri mütəmadilə yoxladıqca artıq belə deyək də onlarda bir də onu vurğu verim ki, yəni bir çox orqanlarda bəlkə də o nəzərə tutulmayıb. Onlarda riskin dəyərləndirməsi bir faktor var ki, onlar risk faktoruna görə dəyərləndirirlər ki, bu zavoddan 5 dəfə gəlibdir, məsəl üçün də. Artıq bu zavod yoxlanılıbdır, hər bir şey. Çünki bu boyda Azərbaycandan gələn məhsul, zaten onların işləri çox. Neçə dənə laboratoriyalar var, kifayət qədər, belə deyək də, təchizatda bildiyim qədər, eşitdiyim qədər, düzdür. Dəfələrlə demişəm ki, gəlin, mən də tanış olum. Təchizatı normaldır və güclü təchizatı var, eşitdiyimə görə. Hər dəfə gəldikdə risk meyarını görə yoxladıqda artıq bazara daxil olduqda 200-300 manat, yəni keçən dəfə əvvəllər verdiyi verildi ki, həmin summa verilsə, artıq bu qiymət məsələsində də sahibkarların narazılığı itəcək. Yoxsa hər dəfə mənim məhsul gətirəndə hər dəfə siz bütün inqridiyentləri yoxlamaq və bunun özü kifayət qədər çətin vaxt apara biləcək. 20 dənə inqridiyenti və 20 dənə maddəni yoxlamaq üçün hər birini ekstraksiya eləməlidir. Hər bir ekstraksiya düzgün ekstraksiya eləməlidir. Həmin sistemlər hamısı validasiya olmalıdır, kvalifikasiya olmalıdır, işçilərin kvalifikasiya dərəcəsi uyğun olmalıdır ki, bu sistemlər tam şəkildə, düzgün şəkildə işlənsin. Ona görə sahibkarlar belə bir təklif edirlər ki, bir dəfə qeydiyyatda prosedur yoxla, həqiqətən zavodun düzgünlüyü, formatını yoxla, ondan sonra şey eləyək. Laborator analizlərinin belə bir üçüncü punktumuz var. Laborator analizlərin alternativ dəqiqliyini təsdiqini istəyirlər. Son zamanlar bilmirəm 20 və 30 sahibkarda məhsullarda hansısa inqridiyentlərin dozalarında qida təhlükəsizliyi belə deyək də çatışmazlıq, uyğunsuzluq aşkar edib və sahibkarlar bunu bəyan edib ki, yəni siz bu məhsulları ləğv eləməlisiniz, bu məhsullardan imtina etməlisiniz. O baxımdan zəhmət olmasa ləğv edin məhsulları. Sahibkarlar haqlı olaraq, çünki bütün dünya praktikasında bu məlumdur. Haqlı olaraq qida təhlükəsizliyinə yenidən müraciət edib ki, bəlkə yenidən yoxlayasınız, bəlkə bunu bu məhsulu ikinci bildiyiniz belə deyək də, bizdən götürün məhsulu bildiyiniz akreditasiya olmuş laboratoriyaya təzədən göndərək ki, ola bilsin də, yəni burada insan faktoru var, burada sistemin validasiya olub-olunması var, burada metodikanın rolu var. Bütün bu rolları nəzərə almaya bilər. Yəni bu yeni qurulub. Yəni mən bugünkü gün səmimi deyim ki, 5 il bundan qabaqki qida təhlükəsizliyi ilə bu gün arasında yer göy a qədər fərqi var, böyük bir inkişaf var. Amma indi bu sahə özü də qida əlavələrinin qeydiyyatı proseduru yeni başladığına görə burada da səhvlər və yaxud da hansısa bir çatışmazlıqlar ola bilər. Sahibkarlar nə deyirlər? Deyirlər ki, alternativ yerlərə akreditasiya olunur. Biz demirik ki, hər yoldan keçən, bəli, qida təhlükəsizliyinin bir narahatçılığı da var ki, hansısa bir bizim maraqlara uyğun olaraq hansı laboratoriya göndərə bilərik ki, həmin laboratoriyada biz istədiyimiz nəticəni versinlər. Haqlı olaraq, amma bizim də sahibkarların təklifi nədir? Dünya tərəfindən
dünya standartlarını qəbul etdiyi və akreditə olunmuş beynəlxalq laboratoriyalar göstərin, siyahı göstərin. Biz oraya yönləndirək və yaxud da Azərbaycan. Yəni siz deyin. Siz də deyin və ya biz deyək, siz təsdiqləyin, ondan sonra sizin nümayəndə yönəldək ora ki, bir alternativ yoxlayaq. Yəni alternativ yoxlamaq, qidanı səhv çıxartmaq və ya qida haqqında yox. Əmin olasız deyə. Tək əminlikdən söhbət getmir. Burada sahibkarın istehsalçıla bir müqaviləsi var. Bəli. Sən mənə keyfiyyətli malına təhsilmək. Yəni gəlin belə danışaq da. Hansı birimiz keyfiyyətsiz malı gətirib, sonra öz brend adımızla həmin məhsulu Azərbaycana satmaq istəyirik? Heç kim. Bunun üçün nə etmək lazımdır? O da sahibkar da fikirləşir ki, bəlkə səhv edib. Çünki istehsalçı oradan dəyəmadan deyir ki, məndə səhv ola bilməz, düz deyil, falan deyil. O axı istehsalçı da bildiyim qədər Türkiyədədir. Tək Türkiyə deyil, yəni dünyada var. Bir neçə yerdə. Yəni bunlar da yəni işlənmiş, oturuşmuş kampaniyalardır, şirkətlərdir və ya istehsalçılardır. Hə, yəni orada bunların oturuşmuş şirkət də ola bilər, olmaya da bilər. Yəni faktlar çoxdur. Çünki bazara o qədər qida əlavəsi gəlir ki, və onların da istehsalçısı o qədər çoxdur ki, bunlar da risk dəyərləndirməsi aparmaq istəyir. Haqlı da eləyir qida təhlükəsizliyi. Söhbət ondan getmir. Söhbət ondan gedir ki, sahibkar istehsalçıla qida təhlükəsizliyi arasında qalaraq qida təhlükəsizliyi deyir ki, ola bilsin səhvdir, çünki istehsalçı oradan konkret olaraq məsələ qaldırır ki, mən də düzəm, mən də bu yoxlamışam falan şeydir, bunu qəbul edin. Qida təhlükəsizliyi agentliyi deyir ki, mən başqa yeri qəbul eləmirəm, üçüncü tərəfi qəbul eləmirəm və yalnız mən verdiyim nədirsə odur. Və bu böyük bir ajitasiya gətirir çıxardır ki, orada ən belə kritik maraqlı məqamlardan sahibkar o təsdiqi tapsa ki, üçüncü laboratoriyadan tapsa ki, həqiqətən dozu aşağıdır. Sahibkar ilə müqavilədə bir çoxların müqaviləsində yazılıb ki, məhsulun keyfiyyətinə istehsalçı cavab verdi. Bəli. Artıq 2 dənə laboratoriya, akreditə olmuş laboratoriyadan o sənədi verdikdə sahibkar həmin məhsulun ödədiyi pulun kompensasiyasını almaq iqtidarında olur. Ona görə də sahibkar əgər onu heç kimə heç nə sübut eləyə bilməsəz, istehsalçı sübut edir. Qidaya heç bir sübut eləmir də həmin ziyanı kim çəkmiş olur? Azərbaycanın sahibkarı. Bəs yaxşı, əgər Qida Təhlükəsizliyi Agentliyi tərəfindən yoxlama aparırlar və deyirlər ki, yox, bunun dozası aşağıdır. Tutaq dediyiniz kimi də bu düzgün deyil. Məhsulun belə standartını biz qəbul eləmirik, amma istehsalçı deyir ki, əslində elə deyil, mən qəbul edirəm. Bu əslində o istehsalçı ilə qida təhlükəsizliyi agentliyi arasında problem yarada bilər. Düz deyil, ona məhkəmə edə bilər. Normalda yarada bilər. Əslində onun imicinə, onun istehsalına birbaşa ittihamdır da. Yəni bu da var. Bu məsuliyyət var amma. Bəli. Burada bilirsiniz, o məsuliyyət var. Məhkəmə predikatı yaradır istərsən. Çünki istehsalçı sahibkarı itirir, fərqi yoxdur Azərbaycanlıdır. Azərbaycanda kifayət qədər sahibkarlar əgər istehsalçıdan imtina eləsələr, o başa düşəcək, anlayacaq ki, buna gələn büdcədə maliyyə itdi. Niyə itdi? Qida Təhlükəsizliyi Agentliyi sübut elədi ki, əslində böyük məsələdir də. Sübut elədi ki, bəli, sizin məhsul standarta uyğun deyil. Bəli. Bu məsuliyyət də var. İndi mən təəssüf edirəm, Qida Təhlükəsizliyi Agentliyinə mən dedim, nümayəndə gəlmədi. Gəlsəydi, mən sualları vermək istəyirdim. Hətta mən bir məqamı deyəcəm, burada vurğulayıblar rəsmi olaraq ki, qeyd edək ki, ölkəmizə idxal olunan bioloji aktiv qida məhsullarının böyük hissəsi Türkiyə Respublikasından gətirilir. Bu Qida Təhlükəsizliyi Agentliyinin rəsmi məlumatıdır. Qeyd edilir ki, həyata keçirilən nəzarət və tənzimləmə tədbirləri zamanı Türkiyədən ölkəmizə idxal edilən bir çox bioloji aktiv qida məhsullarının istehsalçı ölkədə qeydiyyatdan keçmədiyi və satış dövriyyəsində olmadığı müəyyən edilib. Amma mən istəyirdim soruşum ki, əgər yaxşı, Türkiyə kiçik dövlət deyil, böyük dövlətdir, iqtisadi güclü dövlətdir və orada istehsal edilirsə hər hansı bir məhsul, necə ola bilər? Yəni bu öz qeydiyyatdan keçmir, özündə satmır, amma bizə satır. Belə çıxır ki, o istehsalçı onda qanunsuzluqla məşğul idi. Burada hansı problem? Yəni siz Qida Təhlükəsizliyi Agentliyi olaraq mənim üçün çox maraqlıdır. Çünki biz də alırıq, biz də vətəndaşıq da. Siz həmin istehsalçını həqiqətənmi qanunsuzluqda ittiham eləyirsiniz? Doğrudanmı onlar səhv istehsalçıdır? Bu əslində Azərbaycandan birbaşa Türkiyədə olan şirkətə böyük məsuliyyət daşıyan ittihamdır. Mən onu deyirəm. Məsələ nədən ibarətdir? Mən buna biraz yəni tam mən onu analiz edə bilmək gücüm yoxdur. Təbii aydındır. Yəni o suala nümayəndə cavab verə bilər. Amma bəzi hissəsinə açıqlama gətirəcəm. Buyurun. Mən qida təhlükəsizliyinin gördüyü sahibkarlarının bəlkə də 1/1-ini görmürəm. Bəli, bəli. Ki o informasiyadan agah olun və ya 1/1-ini işləmirəm. Burada məqam nədən ibarətdir? Qida Təhlükəsizliyi Agentliyi hərdən, yəni bu suallarımızdan biri də budur, hərdən məhsulu tutaq ki, hər hansı bir sahibkar məhsulu Azərbaycanda A adından satır. Və həmin A adını Qida Təhlükəsizliyi Agentliyi həmin istehsalçının siyahısında olan adlarda görür ki, A adı yoxdur.
Demək o tamam başqa brend adından satır, başqa əmtəə nişanından satır. Burdakı yerdə istehlakçı, sahibkar tamam başqa, yəni öz brend adı altında tutaq ki, vitamin C preparatı orada vitamin C kimi satır. Bura gətirəndə bizim sahibkar onu deyir, nə bilim, askarbin turşusu kimi. Panadol dərmanı var ki, türklər onu parol adı ilə satır, bizdə panadol satır. Yəni, amma hamı bilir ki, bu məhsuldur. Bəli, yəni söhbət ondan ki, ad fərqli ola bilər ki, bu analiz olunub, bu tam tərkib eyni də. Hə, tərkib eyni də, eyni istehsalçıdır, eyni tərkibdir, sadəcə bir bazar üçün bir. Çünki artıq həmin istehsalçı həmin bazarda satanda və bazarlarda inteqrasiya olmasın deyənə sahibkarlar bir-birinin bazarına girməsin deyənə bu bir siyasətdir və dərman sistemində bu mövcuddur. Bütün dünya bunun üstündə işləyir. Faktorlardan biri bu ola bilər ki, yəni qida təchizatı onu axtaranda orada görmür. Birinci faktor bu. İkinci faktor Türkiyə haqqında deyənlərə, məsəl üçün Hindistan haqqında mənim bir praktikamda belə bir şey var ki, bəzi zavodlar, adlarını çəkəcəm, tanımışdır zavodlardır, Rambaxi, Cipla və yaxud da ki, bunlar kimi zavodlar. Nə edirlər? Bunlar bunların Avropa GMP-si olan zavodlardır ki, bu gün bazara girməkdə biraz çətinlik çəkir Azərbaycan bazarına, çünki bunların maya dəyəri, keyfiyyət göstərici həddən artıq yuxarıdır. Onlar yalnız Avropa bazarına satırlar. Və Hindistan bazarında, yəni mənim praktikadan sübut edə bilərəm, lazım olsa istənilən faktlardan şey eləmək. Hindistan bazarında Rambaxi adı istehsalçısı Hindistan bazarında bir dənə məhsul satmır. Bir dənə məhsul istehsal eləmir. Çox maraqlı bir faktordur. Sual olanda biz dəfələrlə xarici, yəni mən açıq deyim ki, mən ildə bir 5 dəfə, 6 dəfə Avropa, Asiya, bütün ölkələrə, yəni sərgilərə, zavodlara gedirəm və bu şeylərə. Maraqlı faktor nədir? Deyir, sual verəndə ki, siz niyə satmırsınız Hindistana? Və görəndə ki, hə, onun brendi, baxın, brendi başqa kiçik bir zavodda istehsal olunur, tam başqa zavod tərəfindən istehsal olunur və o Hindistan bazarına satılır. Sual verəm, niyə? Deyir, çünki mən bu məhsulu bazarda satdığım halda, mən bunu aşağı qiymət satmaq, mənə maraqlı deyil Hindistan bazarı. Mən daha bahalı bazarda satmaq istəyirəm. Mən daha keyfiyyətli. Daha rentabilli bazara satmaq istəyirəm. Mən bundan uğraşmaq istəmirəm. Belə bir praktika mövcuddur. Mən Türkiyə məsələsində düşünürəm ki, düşünmək də istəyirəm ki, həqiqətən də elə bir faktorlar da ola bilər, yəni müəyyən qismi ilə ola bilər ki, adam yalnız xarici ekspertdən maraqlıdır. Biz özümüz çox yaxşı bilirik ki, bunu da sizə qeyd edim. Türkiyə bazarında mən dərman haqqında deyə bilərəm, qida əlavəsi haqqında deyə bilərəm. Dərmanlar Türkiyədən biz hər hansı bir dərmanları idxal etməsində Türkiyənin özündə bir daxilində bir qanun var ki, müəyyən qiymətləri qoymurlar qiymət yuxarı qalxsın. Bəli. Və Türkiyə istehsalçıları Türkiyə bazarından həmişə çox vaxt dotasiya işləyirlər, dövlətin dotasiyasına işləyirlər. Bəli. Xarici bazarlara satmaq məyildir ki, oradan rentabilə qalsın və zavodunun keyfiyyətini oradan. Ola bilsin hansısa qida əlavəsi zavodu, yenə deyirəm, bu bir fikir olaraq səsləyirəm ki, hansısa bir qida zavodu bir çox ölkələrə satır. Hə burada yalnız Türkiyə bazarı üçün maraqlı deyil, çünki orada ya konkurensiya çoxdur, ya onu satanda onun rentabilliyi onun üçün azdır. Ya, o faktor da ola bilər. Bəli, üçüncü faktor da ola bilər ki, Qida Təhlükəsizliyi Agentliyini fikirləşirəm ki, ən çox bunu da demək lazımdır ki, ən çox narahat edən hissələr onunla ibarət ki, hansısa məhsulları sifarişlə düzəltdirirlər, bir dəfəlik düzəltdirirlər. Bu şeylə narahatçılıq var ki, həmin məhsulun sabahsının keyfiyyətində hansısa bir problem. Yəni düşünürəm ki, bu hissə var, sadəcə bu hissənin qaydasına qoymağa çalışırlar. O deyir, qurun yerini bildim, başa düşdüm, amma söhbət brendin üzərində, adın üzərində deyil də, söhbət bunun keyfiyyətidir. Bəli. Əsas, yəni Qida Təhlükəsizliyi Agentliyinin bildiyim qədər əsas keyfiyyəti yoxdur. Bunun adı tutaq ki, Anar Lətifovdan alıblar məhsulu, orada gətirir, bunu satır və adını başqa bir həmin bir məhsul adı qoyur ki, çünki Azərbaycan alıcısı bunu anlamalıdır. Azərbaycan alıcısına uyğun qoymalıdır. Bəli. Düzdürmü? Ona uyğunsa əsas keyfiyyət və istehsalın mənbəsidir də. Yenə deyirəm, nümayəndə olsaydı yaxşı olardı. Biz bəzi sualları ala bilərdik. Və burada ən əsas məsələlərdən biri, məsəl üçün bugünkü gün həmin məhsulun, yəni qeydiyyat üçün tələb olunan sənədlər içərisində həmin məhsulun hansı istehsalçıdan alması, hansı ölkəsindən almasına əsas olaraq həmin ölkədə satışı haqqında bir sənəd istəyirlər. Və o sənədi istəyəndə birmənalı olaraq həmin adla, eyni adla da Azərbaycana gətirilməsi istəyirlər. Bu düşünürəm ki, yəni ümumiyyətlə heç bir standarta, sadəcə o qərar necə verilib və yaxud da ki, qərar verilib sadəcə qərar deyil, sadəcə o qərarın özündə bilirsiniz bir baxış bucağı var. Mən qərarın özünü də oxuya bilərəm ki, məcburiyyət kimi. Yox, orada qərarın özündə yəni yazıb ki, 864 bəndində yazıb ki, məhsulu istehsal edilən ölkədə dövrədə olması təsdiq edən rəsmi sənəd tələb olunur. Bilirsiniz, bu formatda yazılıb, Nazirlər Kabinetində qərarında bu formatda yazılmayıb ki, eyni adlı filan. Müəllim, mən bu məhsulu istehsal olunması haqqında sənəd verirəmsə, bəli. A adından verirəmsə və bu məhsulu B adından göstərirəm ki, A adı bərabərdir B adına adısa,
Və mən məhsulu göstərirəm ki, tərkib də uyğun gəlir, istehsalçı da uyğun gəlir, bütün parametrlər uyğun gəlir, yalnız adı fərqlidir. Çünki sahibkarın özünün istəyindədir ki, mən bu məhsulu bu formatda satım. Yəni sahibkarlar fərqlidir. Brend formalaşdırmaq istəyir Azərbaycanda. Çünki niyə? Burada əsas məsələ dəfələrlə olub ki, hansısa bir istehsalçıla işləniləndə sahibkar həmin məhsulu tanınmış məhsulu gətirib burada biraz müəyyən müddət satıb, biraz brendi formalaşdırıb, reklama, televiziya reklam verib, filan verib və sonucunda nə baş veribdir? Sonucunda baş verib ki, istehsalçıla sahibkar arasında münasibət pozulandan sonra təsəvvür edin ki, bazarda artıq tələbat var, sahibkar ona lazım deyil. Artıq biraz yuxarı qiymətdə istehsalçı bazara istənilən adama sata bilir həmin məhsulu. Çünki artıq tanınmış və patent də özünündür, rəsmi olan. Patent də özünündür. Bəli, bugünkü gündə sahibkarlar ən böyük narahat edən səbəblərdən də budur və biz də demirik ki, bizdən orada satılması haqqında sənəd istəmir. İstəyin, gözəl, qanunda bunu qərarda da bunu yazılı, biz qərardan kənar çıxmağı demirik. İstədiyimiz nədir? Biz onun uyğunluğunu göstərən məktub veririksə və siz də onu yoxlayıb əmin olursunuz ki, eyni bir şeydir. Bu halda siz həmin məhsulu, yəni düşünürəm ki, icazə verməmək düşünürəm ki, sahibkarın haqqında və ya yəqin ki, indi növbəti görüşlərinizdə bu güzəştlər həll olunacaq. Çünki burada bəzi məsələlər var ki, həqiqətən də kömək eləmək yəqin ki, olacaq. Bunu bir yol göstərəcəklər yəni, ki, bu məsələ 15-i dediniz deyən idi bir görüş. 15-16-dan deyirlər ki, hazırlaşıb sizə bir xəbər verəcəyik. Bəli. Başqa bir məqam da var idi demək istədiyiniz, onu da vurğulayardınız. Hə, yəni burada bəzi biz o günü söhbət eləyəndə bizə biraz ciddi olaraq deyilir ki, qərar verilib, artıq geri dönüşməzdir və bugünkü hər hansı bir Nazirlər Kabinetinin qərarına səhv də olsa, düz də olsa, insan faktorudur, yeni qərar yazılıb. Əlbəttə, biz bugünkü gün onur bundan yazdığımız qərarın təkmilləşə-təkmilləşə dünyaya inteqrasiya eləyə ilə getdikcə hər dəfə hər hansı bir şey təkmilləşdirmək bu normal bir haldır. Amma hər hansı bir qərarın dəyişməz. Bilirsiniz, nə qədər instansiyalar keçməlidir, nə qədər yerlərdən bunun təsdiqini tapmalıdır. O təsdiqi tapmaq üçün bəlkə 5 ay, 6 ay, bəlkə 1 il hərdən bəzi sənədlərdə hamımıza bəllidir. Bizim də istədiyimiz nədir? Mən o keçid dövründə bu sənədləri də, yəni qərarların özündə də bayaq mənşə sertifikatının adını çəkdim. Bəzi, məsəl üçün, yazıblar ki, konkret olaraq filan-filan keyfiyyət sertifikatları lazımdır. Deyirəm ki, axı bizə daha çox, tutaq ki, ISO 22000-də verilir. Deyirəm, onu da qəbul edəcək. Deyirəm, axı sizin qərarda yoxdur. Sabahsı gün deyəcəksiniz ki, o yoxdur. Və ya burada, məsələn, qida təhlükəsizliyində açıq deyim ki, işçiyə sənəd verilər ki, bu standartla yoxdur. Standartdan kənara çıxdı, avtomatik deyirlər ki, yox, yoxdur, mənfidir, filan şeydir. Sonradan yuxarı yurisdiksiya çıxdıqdan sonra işçi aydın məsələdir. Əslində, o formatda da olmalıdır. Artıq yuxarı yurisdiksiya çıxdıqdan sonra baxırlar ki, məntiq olaraq düzgün sənəd verilibdir, hər şey qaydasında, ondan sonra icazə verilir. Yəni, o baxımdan qərarda da müəyyən çatışmazlıqlar var ki, bunlar da korreksiya olmalıdır. Zaten bizim məktubumuzdan sonra düşünürəm ki, Qida Təhlükəsizliyi də agentliyi bu boşluqları görüb, onları da doldurmağa çalışırlar, daha da təkmil olacaq. Və biz o təklifləri vermişik ki, o əlavələri olunsun. Zaten orada yazılmayan bəzi şeylər də olunacaqsa, niyə bu 3 ay, yanvara qədər vaxt verməyə sahibkarlara? Qeydiyyat prosedurunu dayandırmasına söhbət getmir. Zaten prosedur başlayıb. Sadəcə keçid dövrü verilməlidir. Bir də orada bir sənəd də istənilmişdi. Məsəl üçün Qida Təhlükəsizliyi Agentliyində məhsulun stabil testlərini istəyir ki, bu daha çox dərman vasitələrinə aid olan bir şeydir. Hə, orada 2 ildən artıq olduğu halda stabil testi tələb eləmək məncə daha məqsəd uyğun olardı. Çünki mən kifayət qədər Avropa şirkəti ilə işləyirəm qida əlavələri. Onların 80%-ində yəni stabil testləri aparan sistemi yoxdur. O baxımdan çünki qida əlavəsi bildiyimiz qədəri niyə geniş və fərqli bazardır. Hamıya tanınmış məhsullardır. Və bu məhsulların belə deyək, təhlükəsizlik meyarları kifayət qədər aşağıdır. Daha doğrusu təhlükəsizdir. Hamı vitaminlərdir, bitkilərdir, hamımızın çayda heç nə demədən kəklikotunu biz çayımıza qatıb içirik. 5 qaşıq tökdük, 3 qaşıq tökdük. Kəklikotunu alan ekstraktdan kimə nə olasıdır? Yəni bu üzü məhsullar olduğuna görə insan orqanizminə daha yaxın məhsullardır. Kimikat deyil, orada aralıq məhsullar sıfıra bərabərdir və bu yenə deyəndə valla mən uşağıma dərman vurmaqdansa, yəni qida əlavəsini periodik olaraq kalsium siropunu verirəm. Zaten valideynlər bu dəqiqə onunla məşğuldur. Mürəbbə ilə, çayla, çayla, yəni bu formada. Bəli, bu cür sağaltmağa maksimal istəyir. Söhbət ondan gedir və bunu belə əks agitasiya eləmək hərdən oturub fikirləşsən ki, dərmanlarla mı yükləmək istəyirik şeyləri? Mən daha yaxşı olar ki, xəstələnməyim, orqanizmi qüvvətləndirim. Məhsulları içim və dərmanlardan istifadə eləmir. Çünki onlar kimyəvidir. Onların əks təsirləri, siz bilmərsiniz, biz, məsəl üçün, bizim şirkət farmakonizarətlə məşğul olur ki, nə qədər əks təsirlər
məlum olur ki, insan ölümünə qədər gətirib çıxardır. Və bugünkü gün nə qədər bu boyda dövrdür, qida əlavələri Azərbaycan ixal olunur. Mən bir dəfə də bir fakt eşitməmişəm ki, qida əlavəsinə görə ya zəhərlənmə ya ölmə olsun. Ölmə halı olsun, yəni ölüm halı olsun. Bu çox vacib faktordur. Bugün bunu mənfi və bunu əks agitasiya getməyə məsələsini nə üçün gedirlər bilmirəm. Burada bir məqam da var ki, hərdən deyirlər ki, qida əlavəsinin qiyməti daha yuxarıdır falan şeydir. Bunu siz nəzərə alsanız ki, dərman vasitəsində əlavə dəyər vergisi verir, amma bunda bir əlavə olaraq gömrük rüsumları da var, digər xərclər də var ki, bu qeydiyyat prosedurunda olan xərclər var. Bunlar da bunun qiymətini qaldırır. Yəni hə, bir dənə də məqam, demək, orada yadından çıxdı. Demək, alternativ bu məhsulların keyfiyyətində, analiz metodlarında qanunda oxudum bunu, özümə də maraqlı gəldi. O sualı da verdim. Demək, məhsulların qeydiyyatında məhsulların ləğvi ilə bağlı punkt axtarmağa çalışdım ki, çünki bəzi məhsullar ki, çatışmazlıq olan kimi deyirlər ləğv eləyin. Orada bir bənd var, çox maraqlı bənddir. 3.18.2 bəndindən əsasən insan və heyvan həyatına və sağlamlığına təhlükə ehtimalı təsdiq olunduqda baş verə, yəni onun ləğvi həmin vaxtı baş verə bilər. Və bu sual da verdim orada. Qida Təhlükəsizliyi Agentliyində sual verdim ki, axı bunun ləğvi prosesi sizdə yoxdur. Bu necə tənzimlənir? Mənə qayıtdılar, dedilər ki, tutaq ki, məhsul tərkibində, yəni çox ingredientlər, bir ingredientin birində 100 mg vitamin C olmalıdır. Hamımızın tanıdığı məhsul deyəndə tez-tez onu alın çəkirəm. 70 mg çıxıbdı. Bu təsdiqləndi, falan oldu, nəmin oldu. Mən də sual verdim ki, axı məhsulun tərkibində vitamin C-nin miqdarı 70 mg-a düşdüyü halda insan orqanizmində heç bir təhlükə yaratmır. Sadəcə qəbul etdiyi vitamində çatışmazlıq baş verir. Bunu ki, üstündə sticker yapışdırmaqla istehlakçını aldatmamaq şərti ilə ki, bəli, istehlakçı bilsin 100 mg içmir, 70 mg içir. Sticker yapışdırma bunun həlli yolu ola bilər və sahibkara da yəni 20 min, 30 min, 50 min ziyana düşmədən, amma əlbəttə istehlakçını aldatmamaq şərti ilə. Söylədilər ki, biz bunu digər qidalarda tətbiq eləyirik. Hərdən yoxlayırıq ki, burada kokos yağı deyil, falan yağdır, falan şeydir. Bunu istehlakçı tutandan sonra deyirik, o üstündəki informasiyanı dəyişməklə həmin şeylə. Biz bunu da eləyə bilmərik. Söylədim niyə? Dedi, axı həmin məhsulun ingredientlərin miqdarını analitik ekspertiza mərkəzi təsdiqləyir. Mən də qayıtdım ki, analitik ekspertiza mərkəzi onun dərman vasitəsi olub-olması üçün maksimal dozaları keçib-keçmədiyində, yəni aşağı düşürsə, bəli, həmin məhsulda vitaminin miqdarı yuxarı qalxırsa, bunu aydınlaşdıra bilərsiniz. Aşağı düşürsə, demək ki, bu təhlükəsiz meyara düşür. Yəni, orada artıqlıq yoxdur deyənə. Bunu da sizin yürüzə, çünki o rəy alınıb və həmin rəyə görə artıq sizin səlahiyyətlər daxilində ona rəy verə bilərsiniz. O halda nə edə bilərsiniz? Yəni mənə tutarlı bir cavab eşitmədim açığı. İstəyərdim. Çünki yenə deyirəm və onu da qeyd edeyim. Mən əmin eləyirəm ki, bu formatda olduğu halda həmin sahibkar ikinci, üçüncü dəfə həmin istehsalçıdan mal almayacaq. Çünki o özünün aldandığını hesab eləyəcək. Bizim məqsədimiz nədir? Bizim məqsədimiz qida agentliyinin məqsədi. Düşünürəm ki, yəni bizim məqsədlərimiz eynidir. Sadəcə hərəmiz o məqsədə gediş yollarımız var ki, hansı formatda gedirik. Keyfiyyətli məhsulların təmin etmək, istehlakçını aldatmamaq, istehlakçıya daha yaxşı məhsullardan təqdim etmək. Bu bizim hamımızın amalıdır, bizim dövlətçiliyimizin amalıdır, bu şeyə getmək lazımdır. Hamımız onu istəyirik. Sadəcə bunun gedişatını o formatda etmək lazımdır ki, heç kimə ziyan vurmadan ən optimal yol seçmək lazımdır. Yəni mənim düşüncələrim bu qədər. Təşəkkür edirəm ətraflı məlumat verdiyinizə görə. Hesab edirəm ki, kifayət qədər geniş danışdıq və mən ümid edirəm ki, əslində istəyərdim də bir media nümayəndəsi olaraq Qida Təhlükəsizliyi Agentliyinin sahibkarlarla görüşündə iştirak edeyim. Mənim üçün də maraqlı suallar var. Çünki bütün məqsəd Azərbaycan dövlətçiliyinin, dövlətinin, qanunvericiliyinin məqsədi odur ki, əhalinin sağlamlığının təmin edilməsidir. Qida Təhlükəsizliyi Agentliyinin yaranması da, fəaliyyəti də elə bu istiqamətdədir və sahibkar da azərbaycanlıdır, o da istəməz ki, problemli olsun, onun gətirdiyi məhsula ziyan çəksin, çünki ciddi problem cinayət məsuliyyətinə də aparır, bu da var. Amma istəyərdim ki, bu prosesdə sizin də qeyd elədiyiniz kimi məqsəd zaten eynidir. Keçid bir zamanı var. Bu məqamda bir qərarlar yəqin ki veriləcək və insanlar bir-birini anlayacaq, həm sahibkara dəstək olacaq və eyni zamanda qida təhlükəsizliyində o amala qoyduğu qanunvericiliyə uyğun olaraq addımını atacaq təbii ki. Amma istəyərdim ki, nümayəndə ilə
Və biz də jurnalistlər olaraq orada iştirak eləyə. Ümid eləyirəm ki, tezliklə bu məsələ öz həllini müsbət olaraq tapacaq. Yenə deyirəm, geniş və ətraflı məlumata görə sizə də təşəkkür edirəm. Təşəkkür edirəm bizi dəvət etdiyinizə görə. Səmimi deyim, yəni bizim niyyətimiz Qida Təhlükəsizliyinin Agentliyinin dövlətçiliyimizin əleyhinə getmək deyil. Onların gördükləri işlər həqiqətən göz qabağındadır. Həqiqətən çox gözəl işlər görüblər və inkişafa doğru gedirik. Sadəcə, yenə deyirəm, o keçid dövrlərdə, dəyişikliklərdə nəzərə almaq lazımdır və o nəzərə aldıqda düşünürəm ki, biz əllə tutub, çünki bizim dəstəyimiz, güman yerimiz, güvənəcəyimiz yerimiz, yəni təhlükəsizlikdir. Azərbaycan dövləti. Bəli, bəli, bəli. Bu şeylərə görə əllə tutub bu şeyləri daha təkmil eləyə bilərik. Ona görə mən istənilən debata hazıram. Hansı formatda lazımdırsa danışaq, söhbət eləyək və bunun həlli yollarını, onlar gördükləri mənfiləri qaydasına qoymaq istəyirlərsə, bizim də baxışlarımızı görə bilərlər ki, bu mənfiləri necə aradan götürməli. Biz də öz təkliflərimizi, paketimizi verə bilərik ki, onların da işi biraz rahatlaşsın. Çünki bir tərəfi baxmaq lazım deyil situasiya. Onda biraz işlər çətin gedir və biraz bu cür qalmaqal. Qalmaqal deməzdim, zaten düzələcək. Narahatlıq olacaq ki, bu da heç kimə xoş deyil. Düşünürəm, onlar da xoş deyil. Onlar da bu vəziyyətin bu formatda olmasını istəmirlər. Ona görə də həmişə görüşə çağırıblar. Belə. Təşəkkür edirəm. Çox sağ olun. Minnətdaram. Sağ olun, diqqətinizə görə minnətdaram.